Çömez, siren, evlerden, dayılardan. Hamuran çömez. Çömez, siren, hamuran. Ver çömez, elü. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Vəfa Xəlilova bildirir ki, onun az yaşlı qızı Zeynəb selevral iflizdən əziyyət çəkir və əməliyyata ehtiyacı var. Lakin ailənin bunun üçün heç bir maddi imkanı yoxdur. Ana deyir ki, kommunal kombinat idarəsində dalandar işləyir və 250 manat maaş alır. O əlavə edir ki, birinci əməliyyata görə həkim ondan 3000 manat pul istəyib. Çarəsiz ana ölkə rəhbərliyinə və xeyirxah şəxslərə üzünü tutaraq onun qızının əməliyyatına yardım edilməsini xahiş edir. Şirvan şəhərində yaşayıram. Qızım Zeynəb müraciətinə görə xalqımdan kömək istəyirəm. Birinci prezidentimiz Mehriban xanımla, bizim deputatımız İntizam müəllimlə kömək istəyirəm. Mənim xalqımdan kömək istəyirəm. Mən bu uşağıma yeməyinə Vüsal Mahmudovun yanına getmişdim. Həkimdir Vüsal Mahmudov. Bəli. Onun yanına getmişdim. O da məndən 3000 pul istədi. Əməliyyat. Bəli. 2 dəfə, 3 dəfə operasiya olacaq. 3000 istədi. Birinci əməliyyata 3000 pul istədi. Mənim də açığı deyim, imkanım elə olmadı. Sizin, mən də xalqımdan kömək istəyirəm. Bircə evladım var da, istəyərdim ki, o yeri. Seyrəqləz iflic deyirlər. Amma belə tutub yerir, malcə ələtdirirəm. Desəm, heç sərə getmirəm, amma Şirvanda həm malcə ələtdirirəm. Bax, şəraitim budur. İcra verdiyi evlə, evdəki ev yaşayıram. İlə imkanım yoxdur, kompozda işləyirəm. Kömək istəyirəm, əvlərdən, dayılardan. Hamıdan kömək istəyirəm. Kömək istəyirəm, hamıdan. Mən kömək eləyirəm.